Gocaman neftçi, Azərbaycan Respublikası prezidentinin fərdi təqaüdçüsü Hüseynov Vaqif Quloğlu 80 illik yubiley münasibəti ilə Socarın fəxri neftçi döş nişanı ilə təltif edilib. Bu münasibətlə Socarın prezidenti Rəvənəq Abdullayev yubilaryı qəbul edib və çoxmillili neftçilər ailəsinin təbriklərini ona çatdırıb. Vaqif Hüseynov Azərbaycan dəniz neft sənayesinin bacarıqlı təşkilatçısı, yüksək ixtisaslı mütəxəssislərindən biri kimi uzun illər Xəzər dənizindəki yataqlardan neftin qazın çıxarılmasında bilavasitə iştirak edib, öz fəaliyyəti ilə gənclərə hər zaman nümunə olub. O yalnız istehsalatda çalışmaqla kifayətlənməyib. Neft-qaz hasilatının sabitləşdirilməsi, artırılması və yataqların işlənməsi istiqamətində qarşıya çıxan problemlərin həllinə yönəldilmiş 30 elmi məqalənin, 4 ixtiranın və 4 kitabın müəllifi texnika elmlər namizədidir. Hazırda Neftçilər klubu ictimai birliyinin sədri kimi fəaliyyət göstərir. O Azərbaycan Respublikası prezidentinin fərdi təqdirinə və neft sənayesinin əlaçısı fəxri adına layiq görülüb, Socarın fəxri fərmanı ilə təltif olunub.